Qonaqlarımız əslində tez gələndə daha yaxşıdır. Qapı döyülür, deyəsən, gedim qarşılayım. Vüsalı. Bugünləri Vüsal nə edəcək? Kimləri qonaq dəvət edib? Qonaqlara nə hazırlayacaq? Onu özü bilir, mən bilmirəm heç nə. Yenə bugün bağda hava yağışdıdır. Yaxşı ki, bizim də bu çətirimiz var. Həmişə əlimizdən tutur. Ay, xoş gəldin, Vüsal, gəl. Əl ayağı boş, bu nə dəlində gətirmişsən? Bəs mənim şeydir də, bu sağ əlimdir mənim. Hə, sağ əlində tutmuşsan, ona görə deyirsən. Sağ qulaqlı verəcəm. Ona görə öz sazıma çox güvənirəm, öyrəşmişəm ona. Görürsün, nə tərtəmizdir. Nə güzəl qonaq. Qonaq belə gələrik, hazırlıqlı. Onu göstərirəm, öz sazımda pişirəm ki, daha rahat olsun mənim. Sən belə kimləri dəvət eləmişsən ki, o yaxşı belə sac içi yiyən adamlardır. Hava, bəsən, ya xaş havasıdır, ya xəngəl havasıdır, ya da ki, saz havasıdır. Hə, xəngəl hazırlaya bilməzdin də, yüksə. Xəngəl biraz tez bazardır da o, daha yüngül, bu daha biraz əzəmətdir, düz deyilmə qardaşlar. Oğlunu da gətirərdin də. Oğlum xəstələnib. Yoxsa gətirərdin də, qəşək bağımızda şəraitdə. Biraz böyüsün, mənə kömək eləyərdə, inşallah. Çətirlə mi, sanki gözünü çıxartmışdın, az qala. Mənim çatırım da, həmdə. Vüsal, bəs sacı gətirmirsən, əti, bunun pomidoru, bunun kartovu. Hamısını alıb gətirəcəm, narahat olmuyum. Hazır gələrdin də, Vüsal. Narahat olmuyum, hər şey qədər. Onda verim, onu mən aparım yuxarı. Heç bir də qalxma. Görürsən də, Vüsal, bağımızı. Maşallah, maşallah. Allah hamıya qismət eləsin, inşallah. Hava indi yəqin ki, birazdan yağış əgər səngisə, həyətdə bir gəzər inşallah. Amma sən get bazarlığa, vaxt itirməyək. Mən də ona qədər sacı hazırlayayım, qoyum yerinə. Yaxşı, yaxşı. Hazırlayayım deyəndə sacı ki, hazırlamayacam. Yəni, sacı qoyum mətbəhə. Kömək eləyərsən, mənim, kömək eləyərsən. Yaxşı, bir salonda sən get, mən gözləyirəm səni. Oldu, hələlik. Əziz tamaşaçılar, mən istəyirəm sac üçün bir-iki göyərtidə götürək, hə? Hə, qardaş, təzə gəlib. Bəli, bəli. Ayrasından iki dənə götürsək, bəs eləyər. İki dənə götürək. Şüüt var. Şüüt götürək, bir dənə bəs. Dağ keşin. Hə, dağ keşin şansıdır. Şüüt budur da. İstəyir, şüüt. Reyhana, reyhana, ey! Bu çox faydalıdır ürək üçün, əzizlərim. İstəyirəm ki, hər biriniz öz qida rasyonunuzda Reyhanı mütləq qatasınız. Sonra nə var? Petruşka var. Petruşka çox xeyirdir, çox. Bunun dəmlənməsi çox xeyirdir. Qardaş elə verir, deyir götür. Soğan var. Mənə qəşək kartoşka lazımdır, saz üçün. Qəşək saza bu yaxşı. İki sort saz bu yaxşıdır. Haralındır kartoşka? Tovuzdur. Tovuzdur. Baxamıyorum, tozlusa? Yox, yox. 2 kilo olsa maksimum bəs edəyər. Kartof dövrə, maşallah, elə bil. Maşallah, maşallah. Zavoddan çıxın. Əyəllə, bəsdir, bəsdir, bəsdir. Kartoşkamızı da aldıq. İstəyirəm qəşə bir dənə pomidor da götürək. Pomidor, bax. Amma bərk olsun da pomidor. Zirə pomidoru var. Zirə? Harada da o pomidor var? Qazaq pomidoru var. Qazaq uzaqdır da, biraz yaxın olsun da. Qazaq uzaqlı olaqlar, məsələn, pomidoru gözəlir. Bəh, bundan yaxşı yumurta pomidor çıxar, hə? Şən pomidoru. Nə, baxım, görüm. Təmiz qazaq. Pomidora gəl, pomidora! Bu yeməyə əladır. Bəs sac üçün üstünə yaxşı gedər? Saca, bax, belə pomidor var, bax. Əla, əla, əla. 6, neçə nəfərsiz? Biz haradasa bir 20 nəfər olacaq da, hə? Hələyə bir dənə bəsdir. Tamaşaçılara da istəyirəm, pişirəyim. Əsas tamaşaçılar. Bəsdir, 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 çox olmaz. Bir də zirə pomidoru verim istəyirsən. Zirə pomidoru... Olar. Verim, bax. Olar, olar. İcazə ver, qardaş. İki tay kartuşkasıdır. Qardaş. Zəncəfil. Belə zirə pomidoru var, qazı kişi. Bu barama qurdun oxşuyur, bu. Amma yeməli şeydir. Yeməlidir. Bəli, bəli. Sağ ol, çox sağ ol.
Pomidoru ara koyduk, blok olarak. Pomidoru uğramışım. Koyak. Meyve götürək. Biraz qəşəng meyvələrdən götürək, stol üstün. Deyir meyvələrdən üç meyvə var, üçü də balam yeməli. Bərginə. Amma qəşənglərin ver də belə. Bəh. 4 dənə bundan verim. Aha. 4 dənə qırmızı. Nar da var. Nar qəşəng. Hara narıdır? Kürdəmir şilyan var, bir də göyçmən. Göyçmə, göyçaylı amma, bığırdan an. 4 dənə. Mən alladanmazsan narda. Bəlkə kəsin batasan. Kəs dənə, kəs. Şirindir şirinləri, yaşıldır çınarları. Çox sevir dostu yarı, sınamış etibari. Narın gözəlliyinə baxasın. Yaraşıqlı göy çayım. Oy, adam üstündə lafa, bir dəqiqə deyəm. Bu nə narıdır? Bu sortu nədir? Bu kürdəmir şilyan narıdır. Çox gözəl narıdır. Bu novxanıda bir dənə məndədir, bax bunlar. Evet. Göy necədir? Bu dadına bax. Xoşun gəlsə kamerayla deyərsən. Bərginə. Narı tərəf. Xoşlarına gəldi. Ver gəlsin. Mənə bax. Bəlkə kivi zatda verəsən C vitamini. Havalar soyub. Qonaqları C vitamini ilə vitaminləşdirək. Sonra nə məsləhət görürsən? Məsləhətdir çox şey. Oradan? 5. Məsləhətsiz don deyil, gen olar. 7 dənə bəsdə qədər. Ah, bəsdə. Bəsdə. Bunu verirəm kameranın üstəmizə. Çox halal qədər, verir yetsin. Sol qodlan qədər. İndi hamısı belə olmasa da indi evi yoxdur, indi daha yaxşını göstərdim. Sən yaxşını seçib göstərdin, amma pislərin qoydun, hə, mənə? Kivi verim, 4 dənə. Kivi mütləq lazımdır, C vitamini. Qəşəng armud olsa, armud da lazımdır bizə. 5 dənə bəsdə kivi. Ay, ver. Bəh. Yenə necə? Bir şey sulur, bir şey etsin. Valla, nə bilim, götürək mi? Götürək, armud da götürək, üzüm də götürək. Armud. Bəh. Mandalin, apelsin. Biraz üzüm istəyirəm götürək, qara üzüm. Qara da var, ağ da var. Salyan üzümdür, qəşəng üzüm. Hələsindən bir salxım versən, əl olar, hə? Bir dənə də balaca mandarin götürək, bir az. Aytəkin gözləyir məni, sonra məni kötəhləyəcək. Mandarin bağda yoxdur sizdə? Bağda yoxdur, yox. Bundan hər yerdə olmaq. Bəlkə onu ağacın verim sənə. Ağacın da ver, özün də ver də. Qoy, Aytəkin məndən razı qalsın. Gecikir ama, ha? Adam istəyir hamısını götürüb, başını geçsin. Nəvə deməyə o, maşallah. Sağ ol, qardaş, çox sağ ol. Zeytun, yumurta, süt, qatıq, pendir. Yox, oraya hələ çatmamışıq. Əziz qonaqlar, demək olar, hər bir şey artıq qardaşın köməliyini aldım. İstəyirəm elə vaxt itirmədən gedək. Aytəkin də məni gözləyir. Su gəldi deyəsən. Harada da Aytəkin? Bağın da maşallah o qədər işi var ki. Yağışda, havada, ümumiyyətlə. Vüsal, heç yorulanı oxşamırsan, bazarlıqdan gələ. Mən hazıram. Hə, sən elə bayaqdan deyirsən ki, hazıram. Hazıram, artıq hazıram. Bax, görürsünüz, hər şeyi almışam. Bax, bu narı olmazdı ki, göy çaydan gətirəsən. Bu, elə bir ki, göy çayda hələ təzə-təzə başlayıb da. Bir dəmə yadında biz aparmışsın, nə qədər nar gətirdik, getmişdik göy çaya sizə. Nar bayramı. Bibigilə, hə, bibigilə getmişdik. Nar, hər şey var. Bir sözlə, onda sən onu mənə ver. Mən gedim, bunları hazırlayayım. Mən yaman qoçağam bu günləri. Səhər-səhər adamın enerjisi yaxşı olur, əhvalı da yaxşı olur. Sənə gözəl bir ifa işi deyək, mən də gedim aldıqların bu bazarlığı yerbə yer edeyim. Amma söz vermirəm də, sənə kömək eləyəcəm. Biraz kömək eləyərsin. Çünki bacardığım iş deyil. Biraz kömək eləyərsin, sən mənə həmişə bacılıq eləyirsən. Yox, valla, keçən dəfə Eldənizə kömək eləmişəm, kələm dolması hazırlayırdı. Bəxt dolması dedi, nə dedi? Anam görüb məni orada. Kələm dolmasımı bükməyimi, yox. Dedi, sən mənim biabır elədin, ay qızım. O nə bu dolmaydı, bükürdün.
Deyir, heç olmasa bacarmadığın işi eləmə. Misal, get. Bunu bacaracaqsın. Yox, yox, söz vermirəm. Get, get, get. Niyə də söz verməyə özümü işə salım? Vüsal da mənə iş tapışırdı. Bağda. Bağa gələn mənə mütləq iş tapışırmalıdır da. Kartoşkalar hazırdır. Yağ var. Duru yağ da, kərə yağ da. Əsas bu deyə. Gəlsəydi Vüsal. Özü hazırlayardı. Gəlin mi? Gəl ay Vüsal, gəl da. Hamısını hazır eləmişəm. Mən elə gəl ki, nə lazımdır, buradadır, bilmirəm. Burada, sən dedim, axı, mən çox anlayışım yoxdur saçda. Maşallah, əsas ət idi də. Ha, əlini yu, Vüsal. Çünki hərdən tamaşaçılar baxır, bizə irad tuturlar. Bir halda da kişilər yemək hazırlayanda, xanımlar xüsusilə belə düşmən gözündən baxırlar. Ha, mən də burada bunu pişirsəm, sonra mən evdə arvad buraxmayacaq evə ki, deyib. Deyəcək ki, evdə niyə yemək pişirmişəm? Hazırlamısan, misal evdəyimi? Səhər duranda görürəm ki, keyfim, əhvalım yerindədir. Yumurtanın ağını vururam, üstünə də kalbasanı doğrayıram, belə özüm üçün də göyərti zatlıya səhvirəm, yalanla özüm yeyirəm. Bir də ki, təbii bal yeyirəm səhər. Mənim həyat yoldaşıma bir yumurta tapışır. Gəlib görəcəm ki, qazın altı, üstü, mətbəxin digər yerləri, yəni hər yer yağdır. Ona görə işimə ehtiyatda tuturam ki. Hər hər bir işi var da. Evdə də mən dandırlar ki, gəl sən də biraz tuturam, hər hər öz işi var. Yoldaşınla nədir sən? Ayla. Ayla. Ayla.
Aylı xan, bugündən sonra xahiş edirəm, bağ havasından sonra Vüsala hər gün qəşək, hava ki soğuk, yağışlı oldu, qəşək sac içi hazırlat. Görək hələ bizi yarıdacaq mı, sonra sən yarıtsın. Başlayaq. Böyük məsuliyyətdir, mənə çox şey eləməyin. Əslində belə düşünəndə ki, biz deyirik, sac yeməklərinə tez-tez üstünlük veririk. Amma çox da çətin bir şey yoxdur. Ətdir, qəşəng səliqəli doğranır, kartof, soğan, düzümü? Yoxsa... Əlbəttə, baxırsan ki, kebab nə var hazırlamağa? Hasant görsən, amma ətdə düzgün seçməlisən. Onun altını, közünü elə qızartmalısan ki, yanmasın. Aşağı xotda olmalıdır ki, kebab əti canına keçsin. Sən nəsə qəşək kebab hazırlayamaq istəyirsən? Bütün günü 15 gün bağda oldum, hər gün kebab pişirirdim. Hər gün. Evdəkilər də çox razı idilər, maşallah. Kebab asandı deyə misal belə deyir. Özüm doğruyurdum, ağacları dibindən kəsirdim, o qurumuş ağacları. Gətirdim, özüm doğruyurdum. Öldüm bağdakı ağacları deyirsən. İndi sən yəqin 100% bir göy çaylı olaraq mütləq yəqin nar əlavə eləyəcəksən bu saca. Mən ümumiyyətlə nə yemək oldu, üstündə nar səpirəm. Nar səpirsən. Öz ərimin duzu vardı orada. Hə ki, yəni mən göy çaylı olduğumu hiss elətdirim. Elə bir şeydir eləm, amma kürdəmir narı gətirmişəm. Hə, bu günləri Vüsal böyük bir məhsuliyyətinin altına girib, belə deyərdik. Başda görüm, hələ bir kartofları necə doğruyursan? Kartofu belə atırsan, bunu belə. İri-iri. Maşallah. Gördünüz mü? Belə doğruysan, atırsan olur ki, baba. Evdə indi, oğlun neçə yaş var isə artıq? 2 yaş oldu, təzəlikcən oldu. Keçən karantin idi, 1 yaşını qeyd eləyəməmişdim. Bugün çox şükür ki, biraz yumuşalmalar oldu. Sağlıq olsun, mən də araya saldım. Uşağın 2 yaşını qeyd elədim ki, bax, ölümlü qalmayat, ad gününü eləyək ki, xatirələrə yazılsın. Və çox belə balaca məclis elədim. Allah ömür versin. Buradan ananı da salamlayırıq. Çünki biz Göyçayda qonaq olduq. Bibigildə olmuşduq. Bizə çox gözəl belə deyərdik. Qonaq pərvərlik. Anam Şuşalıdır. Hə, yadımdadır. Ata Göyçaylı. Atam Göyçaylıdır, hə. Mən özüm də Şuşada doğulmuşam. Sənətlə Şuşalıyam. 89-cu ildə kimi orada olmuşam. İndi bizim klip çəkilişimiz olmalıdır. Aygün Səmədzadənin proyektidir. İnşallah ki, orada gedib evimizdə görəcəm. Klipi də inşallah çəkəcək. İnşallah. Onda ananın daha gözəl əl qabiliyyəti olar. Bu yaya kimi bir dənə mamamın yeməklərinə ibarət bir dənə nəsə sərgi təşkil eləyək. Sərgi deyəndə ki, bir dəfə indi bugün Vüsal mənim qonağımdır. Gələn dəfə evdəkilərə salam verilişində mən gedəcəm Vüsal bilə. Hə, amma bax şəraitində. Evdə də olar Vüsal, narahat olma. Heç nə olur, hazıra girib. Evdə gör nə qəşək qabiliyyətdir, hazırlıq görmüsən. Maşallah, özlə bu dəfə sən ağır yükə özünü salmışsan. Çünki elə sac yeməyi də asan deyil hazırlamağa, öz aramızda. Əslində çox asandır. Elə bunu belə saxladın, yoxsa? Belə saxlayıram, yığıram da. Kənarlarını əlavə eləyəcəksən. Bəli, qıraqlardan. Amma bir də görürsən ki, xırda-xırda kartoşkaları da doğruyurlar, saca. Mən ümumiyyətlə, belə şəkildə xoşlayıram. Hə, yaxşı, biz nə deyirik ki, Vüsal, bu günləri biz sənin qonağını hansı şəkildə xoşlayırsansə, o şəkildə də əlavə elə. Soğanlar da buradadır, pomidor da var. Nə yaxşı badımcan almamışsan? Badımcan əlavə eləməyəcəksən? Badımcan həmişə əlavə eləyirəm, bu dəfə eləməyəcəm. Bəs şirin biber almamışsan? Şirin biber də almamışsan? Şirin biber var idi axı burada. Mən bilmirəm, bu nəsə bu günləri Vüsal fərqli saç hazırlayacaq. Mən özüm səhə yalandan deyirdim, heç nədən anlayışım yoxdur. Mən ən azından biləm ki, bura nələr gedir, nələr... Biber olacaq. Şirin biber gedəcək. Biber olmalıdır. Olacaq. Sonunu gözləyirik, nə deyirik. Ümumiyyətlə, mən istəyirəm açarı, indi sənə bizim bağımızın açarı var, ha. Onu bir təqdim eləyim, ən azından bir tanış eləyim o açarına. Çünki sən bizim bir dəfə bağda, o biri bağda qonaq olmuşdun, bilirsən də. Evza Seyircan. Bəli, biz Evza xanıma açarı verdik. Çox təəssüflər olsun ki, bir həftədən sonra biz bağda çəkiliş eləyə bilmədik. Niyə? Çünki heyvanlar, bacılar, qohum əqrəbə, dəvəçidən tüm qohumları hamısı bizim bağda bir həftə istirahət eləmişdilər. Sözü mənə nə atırsın? İndi bilmirəm, Şuşa, Göyçay, aləm deyəcək bir-birinə. Ona görə də mən nə deyim, görə indim o açarı əldə eləyə biləcəksən, yoxsa yox.
Onu sen kərə yağına eləyəcəksin, yoxsa duru yağına? Bu kərə yağıdır, səhv eləmirəmsə. Kərə yağı, kərə yağını eləyəcəm. Ay, sonlar bayram ayının neçəsidir? Bu yaxınlarda olmalı idi, səhv etmirəmsə. Vallahi mənim yadımda qalmır axı eləcə. Noyabr ayındadır. Noyabr ayındadır da nar. Söhbət nardan düşmüşkən, nar bayramından düşmüşkən bir qəşəng mətbəxdə bir narlara, narımıza uyğun bir ifa edəsən, hə? Mən də qulaq asım da, dinləyim səni, dinləyim göç səni. Göçərlərə salam deyirəm burdan. Aha, necə eləyirlər? Eləməyə, bir yaxları mən elədim, ailəm dəydi bir-birinə bazarda. Peyxuanın birini attım, üçü düşdü başıma. Hə, demək yaxşı ata bilmirsən. Atanadan belə atar. Şirindir şirin narı, yaşıldır çınarları, çox sevir dostu yarı, sınamış etibarı. Yaraşıqlı göçayım, yaraşıqlı bığır kəndim. Bak. Kəndim, narın məkanı əslində Gülövşə narı deyirlər. Bığır kəndidir, bizim kənddir. Çox adamlar, mən bığır deyəndə, mən gülürlər, bilə ki, elə bir kənd yoxdur. Amma Göyçayda ən böyük kənddir. Bığırlar özləri də biraz dəliqanlı olurlar, amma qonaqpərvər olurlar. Ona görə buradan bığır kəndimə, ata yurduma salamlar deyirəm. Xahiş edirəm. Nar gözləyirəm, xahiş edirəm. Aytəkinə də nar hədiyə eləməliyim. Ona görə narı bir xahiş edirəm. Narı visal giləyox. Novxanıya bizim bağa, əgər göndərəsi olsanız, mütləq göndərin. Əgər göndərəsi olsanız. Misal ki, bu günləri əli boş gəlib. Yəni, narsız. Belə deyil, nə gətirmişdin bu günlə bizim bağa? Kürdəmir narı gətirmişdim də bu zaman. Kürdəmirdən qoy bu narı Rəvanla Elşad Qarayev gətirsin. Sən niyə gətirirsən? Sən lazım deyildi. Narın vətəni, məskəni, Göyçay, eybi yox da. Salonu xırda-xırda doğrayacaqsan. Bəli. İnanıram ki, bu günləri qonaqların səndən razı qala biləcəklər. Mən belə başa düşdüm ki, saç əslində istər xanımlar, istər bəylər, çox rahat amma hazırlanan bəli yeməkdir. Soğandır, ətdir, soğanı, yağda soğan. Xahiş eləm, indidən ağlama, sonra mənə onu xırda-xırda doğratdıracaqsın, nəfəs gözün yanı. Yandım elə yandım, yandım elə yandım. Ay, öldüm, ya bu nədir? Niyə ağlayırsan, Avisal, ağlama, heç olmaz, hər şey yaxşı olar. Sən bunu duru yağda qızardacaqsan, yoxsa kərə yağında? Kərə yağında. Kərə yağında. Bəli. Demək, soğan, ətimiz, kartolumuz hazırdır, pomidoru da sonunda əlavə eləyəcəksən. Biz bunu burada mətbəxtdə hazır eləyirik, gedirik çöldə, bağda, həyətdə, ocaqda hazırlayırıq. İnşallah. Mən baxmıram heç kəsin gözünün yaşına. Çox qəddaram, çox. Sən köməkliyini eləmişsən artıq. Hə, mən də köməkliyimi etdiyimi etmişəm. Görürsün, nə göndərəm. Vüsal, onda sən davam et bu hazırlığı. Gedim mən qonağı qarşılayım, görək indi gələcək qonağımız kimdir. Xanım olsa Vüsal sevinəcək. Bəlkə bir işin qulpundan tutar. Nə deyirəm ki, dəvət etdiyim bəylərdən olar. Mənə köməyə ehtiyacım yoxdur. Dəqiq olsun. Qonaq gəlirsə, xoş gəlir. Qoy, nə güzel, ürəkli bizim bu günləri bağ sahibimiz var. Onu da mənə kömək eləməyəcək, ona görə deyirəm. Kötüm görüm kimdir gələn. Deyəsən, qonağımız öz avtomobilinlə gəlib, qapını bu dəfə belə açacam. Aytəkin, gəlmək olar. Ayaz, gəl, xoş gəlirsən bu yağışlı havada, axırı ki. Çox sağ ol. Günəşli havada gəlmədi, yağış yağanda gəlir. Ayaz, nə gətirmişsən elə bizə? Ha, nə gətirmişsən? Deyirəm, çox qəribə işdir ki, bağa gələn bilir ki, əli boş gəlmək olmaz. Bağa gələsən, bu qapın kim bağlasın? Nədir o? Ay, nə gözəl, limon gətirmişsən. Ay, çox sağ ol, Ayaz. Bu limonu mən bilirəm ki, yaxşı bəhrə verəcək, yaxşı bar verəcək. İnşallah, qoy, mən belə eləyim sənə də yağış düşməsin. Yox, birazdan bu limon böyüyüb. Çətirə əvəz eləyəcək mənim üçün. Amma xahiş eləm, bu limon böyüyəndə bir gəl bu limonla çay iç. Baş üstə. Xahiş eləm, bura qoy, Ayaz. Elə bura qoyum, hə. Deyirəm ki, bayaq elə sən gələndə onu deyirəm ki, Ayaz, buyurun, Ayaz deyirəm, günəşdə gəlmədi, yağışda gəldi, amma xoş gəlmişsən. Çox sağ ol, minnətdarım. Yağışda nədir? Ruzudur deyirlər. Əslində, Ayaz adı bilirsiniz ki, soyuqla bağlı bir adı, yəni soyuğu tərənnüm eləyirdi, Ayaz, soyuqdur.
Şaxta boran. Şaxta boran. Hələ yaxşı qutarmısınız. Hələ şaxta boranda gəlsəydim daha da çətin olardı. İnşallah bir də qar yağanda gələrsən qışda, ayazda. Siz mənə belə vaxtı təvət eləmişsiniz. Mən də çox şad oldum ki. Biz də şad olduq. Çoxdan da səni görmürdük. Ən azından gəldim yəni. Çoxdan da gəlmirəm. Hə, çoxdan da görmürdük. Komandanıza salamlayıram burdan. Çox möhtəşəm bir komanda işləyir hal-hazırda. Sən çox yaxşı vaxta gəlmisən. Çünki biz artıq sabahları Zəfər bayramını qeyd edəcəyik 8 noyabr. Ona görə də vaxtında zamanında gəlmisən. Elə bu günləri biz də bağda qeyd edək inşallah. Bayramımızı. Vüsal bayaqdan səni gözləyir. Hə, deyir ki, hazırlayıram, Ayaz gəlib. Vüsalın bir yerdə oldu, biz ancaq oxuyuruq, deyib gülürük. Bəlkə bizim yeri gəlmişkən, yağış mahnısı oxuyansan. Onlar əslində sintezator da özümlə gətirmişəm, mən də hər zaman özümlə bərabərdir. Aha, götürmüşsən. Ola bilsin ki, bəli, birazdan elə canlı ifalarımız da o cürə olacaq. Bir halda da ki, bugün elə təsadüfü olsa da Tofiq Quliyevin yaradıcılıq gününə bizim mərhum bəstəkarımız, ruhu şad olsun, yaradıcılıq gününə təsadüf edir. Bilirəm ki, Tofiq Quliyevin mahnılarını ən gözəl ifa edən ifaçılardansan. Biz gənc nəsil olsaq da xoşbəxt insanlarıq ki, yəni o musiqiləri böyük sənətkarlarımızdan dinləyib öyrənmişik. Və bugün biz onu oxuya bilirik, o musiqiləri. Ayaz, onda sənə bir əziyyət verim. Sən gözəl bir ifanı eşidək, xaric edirəm. İfa edib bitirən kimi o Vüsalın ocağını gəl qala. Gəl sən göndərim bağımıza. Gedək gəzək bağlarımıza. Gəl, gözəl bir ifa. Mübarəkdir bu zəfərlər, mübarəkdir bu hünərlər, mübarəkdir bu zəfərlər. Mübarəkdir bu hünərlər. Gözün aydın ana yurdum, yazdık zəfər tarixini, sıçana astık bayrağı, azad etdik. Vətənim, doğma ilim, doğma yurdum. Sənsiz keçən günlərimi illərlə xəyalım qurdum. İllərlə xəyalım qurdum. Mübarəkdir bu zəfərlər, mübarəkdir bu günərlər. Mübarəkdir bu zəfərlər, mübarəkdir bu günərlər. Alqış sənə Azərbaycan, alqış Ali baş komandan. Mübarəkdir bu zəfərlər. Geldim Sısalaçın Kəlbəcərin havasından udub geldim, bulağından içib geldim. Səni girdinlər oynağısan, yenilməzsən Azərbaycan. Mübarizlər torpağısan, bölünməzsən Azərbaycan. Yenilməzsən Azərbaycan. Mübarəkdir bu zəfərlər, mübarəkdir bu günərlər. Mübarəkdir bu zəfərlər. Cəbrayıl bizimdir, Zəngilan bizimdir, Qubadlı bizimdir, Ağdam bizimdir, Laçın bizimdir, Kəlbəcər bizimdir, Şuşa bizimdir, Qarabağ bizimdir, Qarabağ Azərbaycan.
Əziz tamaşaçılar, bu dəfə ocağı qalamaq mənim üstümə düşdü. Ona görə də istəyirəm ki, ocağı qalayaq və sacımızı hazırlayaq. Əla. Musa, gəl də, gəl çıx da. Başına dönüm, gəlirəm. Gəl, gəl. Hazır gəlmişsən. Allah səni əsgə eləməsin, dostum. Çox sağ ol. Sağ ol ki. Həmişə xoş günlərə gələyəm bağınıza, qardaşım. Gəldik. Xoş gördük. Dəstək olursun mənə, çox sağ ol. Çox sağ ol. Amma inşallah ki, yaxşı bir şey alınacaq. Mənə sacım aradır. Özə çox acmışam, mən xahiş edirəm. Qəşən bir yemək hazırla bizə. Görürsən də, süper Allah. Aydın da bir dəfə qonaq gəlmişik. Baxın, deyilə qarşılaşıq bizə. Hava da gözəldir. Bax, bunun üzərində bir dənə sac bişirəcəm. Özə əgər ocağı mən yandırmışam, o çox ləzzətli bir yemək olacaq. İnanıram, inanıram sən. Əlin yüngüldü. Məntiqlə düz gəlməsə də belə dedim də indi qəbul et. Əlin də yüngüldü, ayağın da. İndi yaxşı bir sac inşallah ki hazırlayacağam. Əla. Bismillah. İndi gör nə olacaq da bu yemək, həbsan. İnşallah, qardaşım, sənin üçün də gözəl. Sən belə elə bu yeməyi hazırla, mən də biraz bağı gəzim onda. Mən hazır yeməyə xahiş edirəm. Elə hazırla ki, havanı dəyiş, biraz da az. Oldu, yorulmayasan. Gəlirəm mən biraz. Sağ ol, sağ ol. Görürsüz. İndi sizin üçün qəşəng bir nənə yemək bişirəcəyəm. Ətlər cümpap ətləridir. Bəh, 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 bəh. Arada əlimə çıldırır, yanır. Qardaşıqları qıraqdan üzürük. Ətləri birinci qoyduq ki, tez pişsin, ətlər biraz ağır pişəndir. Amma kartoşkalar çox güman ki, tez pişəcək. Deyəsən, yağış biraz səngiyib, şükür Allaha. Ay, xoş gəlmişsiniz, qızlar. Nə gözəl. Leyla, səni çoxdan da görmürdü. Mən də sizi çoxdan görürüm. Aynur, gəl canım, gəl. Öpürəm çoxdan. Bu nədir? Gəl, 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 Aynur, xoş gəlmişsiniz. Salam, xoş gəldim. Deyək, bağda adətən xurma özündə olur, bağın. Amma sən gətirmişsən, Aynur, aramızda. Hamıya çatacaq, görəsən. Niyə çatmır, görür, nə qədərdir? Hələ yenə bax, baba yerləşmədi deyə. Maşında var, yenə verərəm. Hə, nə gözəl, sizdə bağ var da, sən tez-tez görürəm bağda olsan. Sən də nə gözəl. Xarı bülbül, simbol. Bir halda ki də sabahları 8 noyabr biz Zəfər bayramını qeyd edəcəyik. Amma elə yerinə düşür, Zəfər tortudur. Zəfər tortudur, bəli, tortumuzun adı elə məhz sabahki günə uyğun. Ay, nə gözəl, böyük məmuniyyətlə. Hə, Leyla, onda sən göndərək İfaya. Aynurlə mən qəşək bir çay süfrəsi hazırlayaq. Amma xahiş edirəm, bayaqdan orada Vüsaldan tələb eləyirəm ki, bəs bu sacın bibəri hanı? Hə, deyir, olacaq, olacaq. Amma bizim bağda bibər var. İfadan sonra oradan qəşək acı bibərləri götürərsən. Əslində şirin olmalıydı, amma sən o acı bibərlərdən gətirərsən, əlavə edir. Nə yaxşı ki, çağırmışsınız bizi, nə yaxşı ki, buyur gəlmişik. Xoş gəlmişsən, xoş gəlmişsən. Çox sağ ol, xoş gün Gedirəm bu axşam, gedirəm gülüm. Bilirəm gül özüm solacaq mənsiz. Gedirəm gəlməsəm, qalacaq sevgim. Bəlkə də gözlərin dolacaq mənsiz. Gedirəm gəlməsəm, qalacaq sevgim. Bəlkə də gözlərin dolacaq mənsiz.
yaşadık sevdalı bir hayal məni gidirəm gəlməsən ya da sal məni yaşadık sevdalı bir hayal məni gidirəm gəlməsən ya da sal məni. Göyləri indi çən duman torpaq dilə gəlib aman ay aman vətən gözü yaşlı qalsa o zaman ay Allah sevgilim qalacaq mənsiz vətən gözü yaşlı qalsa o zaman ay Allah sevgilim kalacak mensiz. Yaşadır sevdalı bir hayal meni gidirem gelmesen ya da sal meni. Yaşadır sevdalı bir hayal meni gidirem gelmesen ya da sal meni. Biraz belə ayaqqabılarım batdı. Mən kimə deyəcəm indi mənim ayaqqabılarımı təmizlə. Hansını yığmalıyam? Qırmızı yoxsa yaşıl? Bəh, bəh, bəh. Bərəkətli olsun. Nə gözəliyi var. Bir dadına baxın da. Görün bizim bağınki daha şirindir. Yoxsa bu birdən acı olar ha. Yox, şirindir. 2-3 dənə bəsdir yıxsam görəsən. Bərəkətli olsun. Allah hamı olsun, bol versin. İçində də biz inşallah. Gedək aparım bunu Vüsala verim. Yeməyin dadını dəyişsin. Thank you.
Allah'a yalvarır ya Rabbim diye. Sen helgeliye bu yeri göğü candan şirin olur bala ay Allah. Candan şirin olur bala, olur bala ay Allah. Sen benim ömrümden kesip illeri, balamın ömrüne cala ay Allah. Bu nedir, bu nedir arzuya dileye bir bak. Gör bir neler geçir ana kalbinden. Çoktur bu dünyada hediye ancak ömürden hediye görmemişim ben. Bu nedir, bu nedir arzuya dileye bir bak. Gör bir neler geçir ana kalbinden. Çoktur bu dünyada hediye ancak. Aynur çok sağ ol. İfandan sonra artık hava hazırdır. Ben de süfreni tamamlamışam. Ayaz iş başındadır. Ayaz çok sağ ol. Gelende unutmamışsan. Esas her zaman, her zaman. Da götürüp gelmişsen. Musikiçi, esil musikiçi. Çünkü Ayaz ara gelirsen mütlak avtomobilinde. Ayaz dostluğumuz çok illere sökendir. Hemşe her zaman sinsizatır yanında olur. Düzgün bedahatine sokmak isteyen de Ayaz'ı görmen hazırım. Bəli. Çok uzak illere deyerken bir sal hansı illere nezir tutar. Herhalde bizden yakın olabilmez de ki biz 2003-cü ilin sonlarından bir müsabakadan çıkmışız. 2001-ci il. Onda sözünü geri götürür. Şataklar koyunur. Siz hamız benim dostlarımız narahat olmayın. Getdi uşağlar. Korkma, bende Fener var. Ama bir halda ki doğrudan biz bayağı da qeyd etdik. Ayaz'la söhbət zamanı ki bugünkü gün bizim mərhum bəstəkarımız Tofiq Quliyevin doğum günüdür. Bir halda da ki burada bizim ifaçılarımız Tofiq Quliyevin mahnılarını mahircəsində ifa edən sənətçilərdir. Bəlkə elə bir ifa ilə başlayaq, hə? Başlayaq, problem yoxdur. Aha, Ayaz hazırsan? Yalnız birlikdə də ifa maestro. Hər yanda elvan çiçəyə açılır. Baxdıqca eskir,
vatan gençliğim. Bəxtəmə naza, məhəbbətin sana. Bir qol qanan, çatırdım mən sizə. Bir gün vaxt olar. Çalamən da oxuyum. Arzular. Harbadır o yara balam, onu bircə dəfə görə biləydim. Ona ürəyimi verə biləydim. Onu bircə dəfə görə biləydim. Ona ürəyimi verə biləydim. Verə biləydim, biləydim, biləydim. Yanına göylərdən süzüb gələrdim. Dərin dəryaları üzüb gələydim. Hər bir zəhmətinə görə biləydim, ona ürəyimi verə biləydim. Onu bircə dəfə görə biləydim, ona ürəyimi verə biləydim. Verə biləydim, biləydim, biləydim. Ay, çok sağ olun, çok sağ olun. Teşekkürler ser ser, bol çok enerji. Sağ olun, siz de sağ olun dostlarım, teşekkür ederim. Ben diyordum ki Ayaz da, Vüsal da, İlhan'ın da maşallah olsun ki tepeden tırnağa kadar musiqiyle döyünür bunların öyle bir ki. Ama Leyla çok galibiydi ki kamera yani artık işe başlayır ki çekiliş gelir. O zaman ister istemez heyecan başlayır ve insan bildiğini de yadından çıkarır. Məsuliyyətdən ileri gəlir. Biz dünən uşaqları deyilik ki, həyəcanlanaq ya nəsə. O da var. Az öncə ilə biz görüşəndə ilə dedim. Çox xoş oldu sizi görmək. Aynur. Aqsaqqal ağbirçəklərimizdən üzvələrini oxşadım. Ayazın evlatlarını soruşuram. Aynurdan və yaxud da Vüsal. Dünənə kimi biz mahnıdan bəhs edirdik. Bu inama görüşəndə artıq evlatları soruruq bir-birimizdən. Maşallah olsun. İllər nə tez ötdü, keçdi. Çox şükür bugünlə. Və bugünə çox şükür ki, artıq hər biri öz sözünü demiş. Sənətçidir, Azərbaycan incəsənətinə layiqincə xidmət edən sənətçilər, hətta sənətkarlardır. Bəli, yaxşı ki, gözəl gündə cəm olmuşuq, gözəl gündə ortam yaranıbdır. Allah bütün gözəl sənətkarlarımıza, görkəmli sənətkarlarımıza başda təbii ki, Tofiq Quliyev olmaqla rəhmət eləsin. Çünki onlar bizə böyük bir sənət qoyublar, hansı ki, bizim üçün çox böyük məsuliyyətli çiğinlərimizdə. Biz hamımız ali təhsilliyik, ona görə çalışırıq ki, musiqimizin keşiyində lazımınca dayana bilək. Bəli, zövqlü musiqini aşılamaq lazımdır. Zövqlü musiqi demişkən, Leyla, bəlkə bir qəşək çaylarımız, o final çayımız, dadlı, ətirli, tamlı. Hə, samovar çayından bir çay süz, Ayazdan gözəl bir ifa işidək. Hə, gəlsin, Ayaz, buyur. Ayazın ifasının sədalarında. Biz də final çayından bir çay içək. Buyur, ərin. Tarixlərdə iz qoyaraq azadlığa ucalmışıq. Şəhid verib qan tökərək bayrağımızı ucaltmışıq. Tarixlərdə iz qoyaraq azadlığa ucalmışıq. Şəhid verib qan tökərək bayrağımızı ucaltmışıq. Sənə danışım mən vətənimdən.
sigitlerimle. Ehdi düzandı an sözü söz olan. Düşmeni sarsıdan Türkerlerimle. Gelsene danışırlar vatanimler, vatanimler. Polat teke inmez yiğitlerimler. Ehdi düzandı an sözü söz olan. Düşmeni sarsıdan Türkerlerimle. Aşkı verir ilham sengerdeki aslanlara. Erkek dişi fark etmeden atılır meydanlara. Her bir karış torbalına can verilen Azerbaycan. Diyanetli konakperver. Ehdi düzandı an sözü söz olan. Düşmeni sarsıdan Türkerlerimden. Gelsene danışırlar vatanimler, vatanimler. Polat teke inmez yiğitlerimden. Ehdi düzandı an sözü söz olan. Düşmeni sarsıdan Türkerlerimden. Gelsene danışırlar vatanimden. Polat teke inmez yiğitlerimden. Ehdi düzandı an sözü söz olan. Düşmeni sarsıdan Türkerlerimden. Gelsene danışırlar vatanimden, vatanimden. Polat teke inmez yiğitlerimden. Ehdi düzandı an sözü söz olan. Düşmeni sarsıdan Türkerlerimden. Güzel ifaçı. Çünkü ediyorum. Ayaz her iki ifası vətənpərvər, Zəfər bayramına uyğun ifalar səsləndirdi. Bəli, mən hesab edirəm ki, bu günlərdə elə bu cür musiqilər ifa eləmək lazımdır. Nə gözəl ki, artıq biz 8 noyabr sabahları Zəfər bayramını qeyd edəcəyik. Şükürlər olsun bu günə. Bəli, çox sevindim. İnşallah ki, Ayaz qismət olsun. İnşallah bir dəfə də gedək Ağdamda belə i̇nşallah. Gözəl bir çəkiliş eləyək. Allah nəsib eləsin. Amin. Bəli, dostlarla bir yerdə. Bugün dostlar ürəklə deyə bilirəm. Çünki həqiqətən də hər bir ifaçımız bir-birinə o Azəristan müsabiqəsindən çox yaxın doğma insanlardır. Elə deyil mi? Bəli, bəli. Siz hamınız bir müsabiqədə olursunuz. 2004-cü ildə Azəristan müsabiqəsi keçirilirdi. Bu, hər kəs bilir artıq, əlbəttə ki, biz hər üçümüzdə... Azərbaycanda özdə ilk Azəristan. İl maştablı bir müsabiqə idi ki, keçirilirdi. Tamamilə doğrudur. Artıq 17 il keçib, buna rəğmən, yəni yenə də o müsabiqənin iştirakçılarını və o müsabiqəni hər kəs çox yaxşı xatırlayır. Və elə səbəb eləyirəm ki, bu müsabiqə, yəni Azərbaycan müsabiqəsi Azərbaycan estradasına yaxşı, layiqli, gözəl səslər bəxş elədi. Həqiqətən. Bəli, mən elə onu qeyd edəcəkdim ki, yəni doğrudan mən diqqət edirəm, bizim çox gözəl ifaçılarımız var ki, hər biri Azərbaycan müsabiqəsindən İştirakçısı olan, bəli, ifaçılardır. Əslində fərq etmir birinci... Elə mən də onu deyəcəm. Hə, fərq yoxdur, qalib oldun, birinci oldun, ikinci, üçüncü. Bizim çox tanınmış ifaçılarımızdır. Doğrudur. Ayaz Qasımov olsun, Vüsal olsun, Aynur olsun, Leyli Ham olsun, nə xoş ki, Elton, sonra Nurlan Övrəsli, bəli. Pərviz Abdullayev, Pərvin Lətifov, digər bəli ifaçılarımız var, bəli. Hamısı bizim dostlarımız, biz eyni müsabiqədə. Vaxtım olmadı o vaxt Azərbaycana getməyə.
Mən var idim deyə misal getmədi yani. Biz bir yerdə okumuşuq. Misalla da Milli Konservatoriyanın tələbəsi olmuşuq, bir kursda okumuşuq, bir yerdə təhsil almışuq. Nə xoş, nə xoş ki bizim o zaman yollarımız kəsildi. Mən çox sevindim ki dostlarımı gördüm həqiqətən. Sizə də minnətdaram. Və hər birimiz deyim ki professional səhnəyə qədəm qoyduq. Bir yerə yığmışsınız, toplamışsınız. Həqiqətən mən çox şad oldum buna görə. Hər birimiz bu sənətdə doğrudan da dərinə yiyələnməyə çalışdıq. Özündə davam edir. Sənətin incəliklərini ali təhsil alaraq öyrəndik. Bəs nə professional səhnəyə qədəm qoyduq? Təhsil aldıq, təhsilimizi davam elədik. Yəni ki, heç birimiz yoldan keçməmişik bu sənətə gələndə. Heç bir təsadüfi faslar olmadı da. Yəni orada iştirak edən hər kəs yəni bu gün də öz yaradıcılığına davam eləyir. Çox sevindirici bir haldır və hesab edirəm ki, Azərbaycan incəsənətində çox önəmli insanlara çevrildilər. O müsabiqədən yəni çıxan insanlar, ifaçılar, dostlar biri də mən özüm. Özüm üçün yəni önəmli bir yerlərə gəlib çıxdım bu öz aləmimdə. Amma bir də var ki, yəni cəmiyyət arasında da bunu artıq hər kəs rahatlıqla söyləyə bilər ki, kimlər. Çətindir. Yəni bu belə. Çətin bir yoldur amma. Hər çox xoş yol olsun. Bəli, amma Leyla bax belə deyərdik. Maşallah özün də artıq pedaqoq kimi çalışırsan, yetərincə yəni ifaları, bəli. Amma elə bir biraz nəsə çox az-az efirlərdə görsənirsən məsələn. Efirlərdə az-az görünmək, bilirsiniz, biraz kişilər üçün deyərdim ki, daha asandır. Çünki kişi evin aparıcı qüvvəsidir, yəni evin qazanc mənbəyi kimi də. Amma qadın həm bu sənətdə də olub, eyni zamanda ailəyə qulluq etməkdə biraz hər ikisini bir əldə saxlamaq, balanslaşdırmaq. Amma tarixə bu tam əks olub ha insanlar üçün. Yəni bir qədər əks olub sənət adamları üçün. Bəli, daha bəli. Çox sənətkarlar, bəli. Xanımlar olub. Amma daha çox. Ümumi götürəndə amma, Leyla xanım düz deyir. Bəzi bəli, məqamlar var ki, o məqamlara hər kəs fikir vermir. Mən çəkilişdən gedirəm məsəl üçün Ayaz toydan gedir və yaxud da mən qeyrimiz gedir. Onlar gedib dincəlib yata bilirlər. Bir tikə Allah verən paydan bir tikə çörəklərini yeyib. Mən amma elə deyiləm məsəl üçün. Ümumiyyətcə mən deyərdim ki, mən çox ailəyə bağlı biriyəm. Mən uşaqları da düşünürəm, təhsilini də düşünürəm. Eyni zamanda işdə olduğum vaxtda mən gün ərzində 200 dəfə zəng edib maraqlana bilərəm ki, dərsini elədimmi, bunu müəllim yanına getdimmi. Böyük məsuliyyətdir. Məsuliyyət daha çoxdur. Nəinki kişilərdə. Yəni, mən belə başa düşdüm, daha çox ailəyə, evlatlarına. Mənim üçün mən boynuma alıram ki, yəni, birinci növbədə ailəmdir mənim üçün. Hətta, üzr istəyirəm, ailə quranda da mən demişdim ki, elə bir kəs çıxsa mənim qarşıma desə ki, ya sənət, ya ailə, mən ailəmi seçəsiydim. Sadəcə Allahım üzümə baxdı ki, mənə dedilər ki, mənim qurduğum ailə mənə dedi ki, biz səni sənətdə bəyənmişik, efirdən görüb bəyənmişik, bizim üçün efirləri sən bəziyirsən. Amma yəni ki, efirlər də çox çağırsalar, tez-tez çıxa bilərik. Teşəkkürlər, hamımızın ailəsi var. Gəl elə yeri gəlmişkən, səndən gözəl bir ifa iş edək. Təşəkkürlər. Buyur. Yazı kışı yayı var her birinin ömrümüzde keder sevinç payı var gelen günün arzuları boyuk etsin suaları öten günün rüyaları gerçeğe dönüp bütün dünyanı tutsun kederimiz gemimiz öten günlerde kalsın. Açılan seherlerin, oyanan ümitlerin sevincim an olsun. Kederimiz, gemimiz öten günlerde kalsın. Açılan seherlerin, oyanan ümitlerin sevincim an olsun. Koyillerin ayırdığı bu geceden nur yalsın. Keş ayrılık bu gecede son gününü yaşasın. Gelen günün uğurları unuttursun ağrıları. Her reyin duyguları kanada çarıp özün balına çatsın. Kederimiz gemimiz öten günlerde kalsın. Açılan seherlerin, oyanan ümitlerin sevincim an olsun.
öten günlerde kalsın. Açılan seherlerin, oyanan ümitlerin sevinci ümman olsun. Kavuştuğu bugünün sevgi dolu görüşleri ömrümüzü bedesin. Ulduzlarda tebessümle dönüp yaksın yeryüzüne. Bakışlarda saadetten alışıp yanarak hasreti unutsun. Kederimiz gemimiz öten günlerde kalsın. Açılan seherlerin, oyanan ümitlerin sevinci man olsun. Kederimiz, gemimiz öten günlerde kalsın. Açılan seherlerin, oyanan ümitlerin sevinci man olsun. Kederimiz, gemimiz öten günlerde kalsın. Açılan seherlerin, oyanan ümitlerin sevinci ümman olsun. Kederimiz, gemimiz öten günlerde kalsın. Açılan seherlerin, oyanan ümitlerin sevinci ümman olsun. Açılan seherlerin, oyanan ümitlerin sevinci ümman olsun. Açılan seherlerin, oyanan ümitlerin sevinci ümman olsun. Leyla xanım, həmişə sənətdə olun. Doğrudan da bax, sizi kimi gözəl ifaçılara bizim hər zaman ehtiyacımız var. O bəstəkarlar bəstələyirlər, söz yazarları yazırlar. Hı-hı. Amma ifaçılar onu artıq tamaşaçılara təqdim edirlər, o ifaları. Bizim üçün əslində bu, yəni ki, ailə, başqa problemlər qabartmamalı, qabardılmamalıdır. Çünki biz yaradıcı insanlarıq. Biz mütləq ki, özlərimizdə işləyək. Çünki ailə təhsili. Biz yeni nəğmələr səsləndirməliyik. Biz yeni nəfəs qatmalıyıq köhnə bəstəkar mahnılarına. Yəni işləməyi daim üzərimizdə. Sonra biz məsələn işləməyinə qıraqda qalanda baxırsan ki, bayağı musiqilər baş alıb gedir. Günahı özümüzə də axtarmalıyıq. Biz yaradıcı olmalıyıq, bəli, çox həvəsli olmalıyıq. Biz o axına qoşulub getmədik və o axının qarşısını da ala bilmirik. Ona görə ailə Allah hamımızı xoşbəxt eləsin, amin, amma yaradıcı amin, da olmalıyıq. Bizim çinlərimizdə böyük yük var. Biz bax, hamımız yaradıcı insanlarıq. Biz yaradıcı olmasaydıq burada nə işimiz var? Ona görə bir-birimizə dəstək olaq. Vüsal indi niyə bu sözləri deyir? Son vaxtlar Vüsal maşallah diqqət eləyirəm ki, sənətində çox aktivdir. Bəli. Bir vaxtlar var idi ki, Vüsala da deyirdi, ay Vüsal, efirlərdə çox az görsənirsən, tədbirlərdə çox azsan. Amma Vüsal o... Artıq, sizin kimi dostlarım bəli, dəstək olursunuz. Maşallah, elə onu deyəcəkdim. Bizə şərait yaradırsınız ki, biz də istedadımızı göstərə bilək. O dostlarımızı Allah bizə çox görməsin. Arzulayıram ki, hər birimizə yaxşı mahnılar qismət olsun. Çünki... Elə onu deyəcəkdim ki, onu qeyd edəcəkdim ki, yəni səs olmaq, yaradıcı olmaq, bu belə kifayət deyil. Bəlbəttə. O mahnı seçimləri var, hansı ki, istər sənin olsun, istər Ayazın, müəyyən mahnılar var ki, onlar artıq insanların, necə deyim, şuuruna həkk olunub o ifalar, o mahnılar. Yəni, çox önəmlidir ki, bu sənətdə elə bir mahnı seçimi edəsən ki, insanları o mahnılarla cəlb eləyəsən. Yəni, yaddaşlarda qalsın. Hə, düzdür Ayaz, məsələn, maşallah, sən repertuarlarını hər zaman, necə deyim, fərqli hər mövzuda ifaların var. Özünə məxsus mahnılar seçirsən. Yəni, həqiqətən. Ümumiyyətlə, hesab edirəm ki, populyarlığın meyarı sənət deyil, sənətin də meyarı populyarlıq deyil. Yəni, bir insan populyardırsa, onun sənəti əladır deyə bir şey yoxdur. Yəni. Və yaxud da sənəti var, o populyar deyilsə, o demək deyil ki, o zəif sənətkardır. Bayaq ki, Vüsalın sözünə qüvvət olaraq, yəni, biz öz üzərimizdə çalışmalıyıq daima. Yəni, mahnı axtarışında olmalıyıq, efirlərdə də görünməliyik. Amma hansı efirə çıxıb nə oxuyacağını da insan gələ bilməlidir. Yəni, hər şeyə diqqət yetirmək lazımdır. Burada təkcə mahnının populyarlığından getmir axı söhbət. Mahnının ifaçı kimi bəllidir ki, hamı oxuyacaq, hamı istedadlı ifaçılardır. Amma mahnını necə təqdim eləyəcəyik? Bəli. Harada oxuyacaq? Hansı verilişlərdə iştirak eləyəcəyik ki, bizim
PR'ımıza, bizim reklamımıza, yaxşı mənada öz istədiyimiz auditoriyanı ətrafımıza toplamamızda bizə kömək eləsin. Ona görə düzgün seçim eləmək üçün mən hesab edirəm ki, müğənninin yanında mütləq prodüser də mütləqdir. Yəni ona yön verən. Çünki müğənninin işi oxumaqdır, yəni onu ifaçılıqla məşğul olmalıdır daha çox. Populyarlığı da yaradan onun seçdiyi repertuar, onun seçdiyi çalışdığı insanlar və getdiyi məkanlardır. Vüsal, peki gözəl bir ifanı işidək. Böyük məmuniyyətlə istəyirəm ki, mən Tofiq Qulyevin yenidən bəstəsi var, bir zarafatçıl mövzuda, zarafat mövzusunda bir nargilə bəstəliyib. Gülağa Məmmədov. İlk ifaçısı mı? Mirzə Babayev də ifaçısı olur. Onu istəyirəm. Böyük məmuniyyətlə, buyur. Təşəkkür edirəm. Sevdim nargilə, tutdum şirin dilə, dedim gələk deyiləyək, canım dedi belə. Sevmirəm, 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 yox, yox, yox. Qadanı mən alım, başına dolanım, durulum bu anım, ay göz, ay göz. Qadanı mən alım, başına dolanım, durulum bu anım, ay göz, ay göz. Neçə gündür inan, yata bilmirəm, nəsinə ey canan, çata bilmirəm. Neyləyim ki, mən söyləyim bu dərdi. Qalanı mən alım, başına dolanım, durulum bu lanım, ay göz, ay göz. Qalanı mən alım, başına dolanım, durulum bu lanım, ay göz, ay göz. Kızma aşım var, altımda başım var. Her gemzem göz istedi öyle bollu. Kaş kaşım var. Sevirem, sevirem, sevirem. Ben. Ele yok yok değil. Danışımı gülmeyin. Halımı bilmeyin. Ay kız, ay kız. Ele yok yok değil. Danışımı gülmeyin. Halımı bilmeyin. Ay kız, ay kız. Başıma dəysin, qadamı bindin, başına dəysin. Neyləyim ki, mən söyləyim bu dərdi. Elə yox, yox deyir, danışımı gülməyir, halımı bilməyir, ay qız, ay qız. Elə yox, yox deyir, danışımı gülməyir, halımı bilməyir, ay qız, ay qız. Başına dolanım, durulum bu lanım, ay kız, ay kız.
Ayaz deyirəm ki, gətirdiyin limonları da maşallah. Bəli, necə deyim? Sol tərəfinə gedəndə ağdam aparacağım bunları. Elə mən onu deyəcəydim ki, Ayaz elə qoymuşsan ki, yanında. Gedəndə özümlə aparacağım. Gördüm burada bağda çoxdur ağaclar. Mən özümlə bunları ağdam aparacağım inşallah. Təzyiq qalxan kimi tez yesin ki, təzyiq. Ayaz çox bərəkətli bağdı. Bərəkət. Hətta mən xurmalar da götürmüşəm. Heç kəs bilmir artıq maşınıma da atıb yerləşdirmişəm ki. Necə azalmışsınız? Çox qəribədir ki, bizim bağa gələn heç vaxt əliboş gəlmir. Kim ki deyəndə ki, məsələn, bu tortu da çox bəyəndim yeri gəlmişkən. Aynur xanım çox gözəl. Bəli, gətirib. Eşq olsun, həqiqətən Aynur çox Aynur xanım yəqin düşündü ki, artıq bizim bu bağ havası Zəfər gündən bir gün öncə yayımlanacaq. Elə belə gözəl şirni ilə gəldin. Məhlə tortunun dadını bilmirəm, amma onun üzərindəki yuxarı bu gün, yəni nişanəsi bizim bugün zəfərimizin nişanəsidir. Ona görə elə hesab edirəm ki, ən yerinə düşən tort bu oldu. Və mənim üçün də çox gözəl bir tort oldu şəxsən. Hesab edirəm ki, dostlarım. Aynur, tortdan danışdıq, gəl bir sənin yufanı da eşidək. Bir məmuniyyətlə. Buyur. Sevginin dallarında, rəqs edin səhərə qədər.
Hə, dostlar, doğrudan bu günləri xoş oldu. Bizə də xoş oldu. İnanıram, tamaşaçılar da gözəl səsləri eşidib, sevindilər. Profesional ifalar. Yəni, həqiqətən də təsadüfdən bu günləri elə bir ifaçıları da dəvət etdik ki, belə deyərdik, hərdən təqvimə baxanda düşünürük ki, görəsən, bugün hansı günə təsadüf edir? Çünki izləmək lazımdır. Nə xoş ki, bax, bizim mərhum bəstəkarımız Tofiq Quliyevin doğum gününə düşdü bu verilişimiz və çox gözəl ifaçılar dəvət etdik. Sağ olsun Ayaz da sintezatorunu götürdü, gəldi ki, biz belə... Rayalı gətirsəydim burada yəni, çətin olardı biraz onunla daşımaq ona görə. Ən rahat elə sintezator edə ona görə. Noxanda, bağımızda, qəşəng abu hava, necə deyim, bol enerji ilə çalışdıq tamaşaçılara bir... Gözəl bir bağ havası təqdim edək. Vüsal. Sacım hazırdır. Sacım hazırdır. Bayaqdan deyir ki, sac hazır diye. Soyudu sen da. Sen onu hazırladın, onu bilmədim. Yani bunu verilişdən sonra mənə deyərsin. Necə oldu belə tez? Sən bir veriliş boyunca bərabər olsa, yeməyə ki basırlar. Mən özlətli insanım. Təbii ki, mən hatırlamayacağım Ömər tamaşaçılar. Sacın dadına baxıb qiymət verin. Yox, sacın dadına baxıb qiymət verəcəyik, amma onu kim hazırladı? Vüsal, sən mi hazırladın, onu bilmədim. Ayaz, sən gəlməmişdən öncə, əzizim, Vüsal əməli iş başındaydı. Hətta mən gəldim, gördüm, doğruyurdu. Hətta biberləri belə Leyla'ya tapışırdı. Üstümdən qoyun əti gəlir. Ayaz, xahiş edirəm, bir ifa ilə artıq keçək o süfrəmizin ətrafına. Hə? Keçək. Bu mahnılar ümumiyyətlə elə hesab edirəm ki, Tofiq Quliyevin musiqilərinin ilk notlarından hər kəs bilir ki, o onun dəsti xəttidir. Bəli, onun dəsti xəttidir və o musiqilər hamısı sevilir. Məsələn. Pəncərəmə qondu çiçək, o çiçək səndin dilləndi ağ ləpələr. Əsən külək, dinən külək, coşan külək səndin. O çiçek sendin dinlendi ah ne felak esen külek coşan külek dinen külek sendin bulduzların gözleriyle gördüm seni gece yarı dalgaların sözleriyle dindi könül arzuları Yavuzların gözleriyle gördüm seni gece yarı Dalgaların sözleriyle dindi könül arzuları Dindi könül arzuları Aylar geçer, il dolanar Yine kalbi seni anar Aylar geçer Yine kalbim seni anar Yollarına doldu güneş O güneş sendin parladı al şefekler Yüreğimde yandı ateş O gül ateş sendin Qovdu güneş, o güneş sendin dinlendi ah şefəklər Ürəyimdə yandı ateş, o gül ateş sendin Ulduzların gözleriyle gördüm seni gecə yarı Dalgaların sözleriyle indi könül arzuları Ulduzların gözleriyle gördüm seni gece yarı Dalgaların sözleriyle dindi könül arzuları Dindi könül arzuları Aylar geçer, il dolanar Yine kalbi seni anar Aylar geçer Yine kalbim seni anar.
yani ben sahilde sevgilim getmeyir o vaxtdan gözümden suretine gülüm. Canımı aldı şu çalalı otlara saldı ya hayalim eli yadımda kaldı gül camalı canımı aldı şu çalalı otlara saldı ya hayalim. Bu gözəl ifadan sonra bağımızın ən gözəl güşəsində Vüsalın hazırladığı o sac içinin dadına da baxa bilərik. Görək indi Vüsal necə hazırlıq edir. Hər şeydə mənim əziyyətimi layiqincə yeyir. Kaş özünü hazırlayaydın qaqa, kaş özünü hazırlayaydın. Bu soyuqda. Hazırlama, əlayə məktəb, həqiqətən kökəz hazırlayın da bunu. Ayaz, niyə elə deyirsən? Yox, mən inanmıram da, çünki Vüsal bizlə bərabər olur. Yemək kim hazırlar? Sən deyirsən ki, indi biz açarı verməyək Vüsala. Mən deyirəm, verin açarı. Yox, xayiş edirəm, açarı verin mənə. Mən də gün görürüm. Vüsal, bu açarı sənə təqdim edirəm, amma gələn dəfə özün hazırlayın. Bu nədir? Aytəki xanım, çox sağ olun, təşəkkür edirəm. Yox, hələ qoy dadına baxaq, sonra da Vüsala. Əlinin duzunu görək. Çox gözəldir. Biberlərə əlavə eləmişəm Vüsal. Vüsal, mən əziyyət çəkib ayaqqabılarım palçığa bata-bata. Sənin üçün biber də əlavə eləmişəm. Bir dənə Ayazdan başqa. Ayaz bir dənə odana spiçka atdı, qaçdı getdi. Neynəsin bəs? Qardaş, mən bura işləməyə gəlməmişəm, qonaq kimi gəlmişəm. Buyurun, çörəyi yiyin, hamımıza hoş olsun. Görək, dadına baxaq. Çox sağ ol, Vüsal. Bismillah. Həmişə xoş günlərə gələ. Çəkim də vermə. Dağıdarsan. Çox gözəl pendirdir, həqiqətən. Bəli, bəli, pendir. Ayət sən üçün, adlama. Çox sağ ol, Bu pendir hardan aldın? Pendiri Novxandan aldım. Bəli. Amma qəşəklər, ət qəşək pişibdir. Ayaz müəllim, pendir yeyirsiniz. Zəhmət olmasa. Siz qəşəyində ətli pendir verəcəm. Bəli, bəli. Xahiş edirəm, dadına baxın. Görək, Vüsal. Görün, mənə açarım böyük lazım. Mən ən çox xoşlayıram, bilirsən ki, kartoşkan. Müsabə istedin, narda əlavə eləyəcəksən. Anar yaddan çıxdı. Amma evi yox da da. Daha gecdi, gecdi Vüsal. Çox gəl. Necədir, Leyla? Mahnı oxudum. Hələ yiyirəm. Hələ yiyir, hələ proses. Valla həmişə yediyimiz yeməklərdən. Yoxdur, yəni necədir? Susu bir dadı yoxdur. Həmişə bəlkə dadlı yiyirsən. Susu bir dadı yoxdur, qaqam. O həmişə dadlı yeməklər yedir. Asıl da, hə, mən ona görə... Qurman kimi gərək düzün deyəm də. Pistir, yaxdır. Əgər sən alırsan. Musiqiləri razı salmaq çox çətin məsələdir. Ona görə mən özüm yiyəcəm. Elə özümlə qiymət öyrəcəm. Mən yerimə aladım. Çox sağ ol. Mən də qolum var olsun. Ümumi, çox gözəldir, əla. Vüsal, çox sağ ol. Əsas odur gəldin. O ocağı kim yandırıb? Bəs ondan da başlayaq. Ayaz, Vüsal deyim ki, tez gəlmişdi, getdi bazarlığa. Yaxşı elədi, amma düz eləmədi. Yəni tez gəlmişdi. Bazarlığa getdi Vüsal. Gözlərimin şahidiyəm ki, kartoşkanı özü doğradı, soğanı. Düzdür, mən biraz köməklik elədim. Pomidorları, göyərtini yudum, təmizlədim. Aha. Amma əziyyəti... Bu işlədim, mənə sənin də əlim var. Ha, ona təkim. Görə dağıtdıdır da, bəs niyə görə dağıtdıdır? Ayaz biraz propaganda aparır, amma... Ya, bu daha niyə dağıtdı olmağını? Gələ zəhməti qiymətləndirəsən, çox ayalaşırlar, çox sağ olun. Leyla xanım da danışır elə, görürsünüz. Bir dənə Aynur xanım qaldı. Mən çox xoşuma gəldi. Kompot çox içməlidir, bəli. Amma özü odda hazırladı, ocaqda hazırladı. Vüsal çox sağ ol. Vüsalla Ayazın öz aralarında müəyyən zarafatları var. Bu da bir səmimi ortamdır. Düzün dedim mən. Xoşuna gəldi. Yox, orta. Mən bu insanları illərdir tanıyorum. Onların zarafatları bitmir ki, bitmir. Əksinə daha da cücərir. Maşallah, maşallah. Çox sağ ol Vüsal. Təşəkkürlər. Ayazına sənə təşəkkür edirəm. Mən də sizə təşəkkür edirəm. Leyla təşəkkür edirəm. Aynur, təşəkkür edirəm. Çox sağ olun, var olun. Çox sağ olun, siz də. Doğrudan da bu günləri baxmayaraq ki, hava biraz soyuq idi.
Amma bağda əsil bağ havası yaşadıq. Doğru. Siz dostların sayəsində. Mən sizə təşəkkür edirəm. Dostlarıma təşəkkür edirəm ki, yanımda oldular. Operator qardaşlarımıza, hər burada kim işləyir, hamısına yaradıcı kollektivə təşəkkürümü bildirirəm. Bu soyuq havada bizim məclisimizi istiləşdirdilər. Bəli. Özlə bizim bugünkü qonaqlarımız dedilər ki, biz istəyirik ki, sizin bağınızın o qədər gözəl belədir, məkanları var ki, açıq havada oturaq. Bu günləri elə baxmayaraq ki, soyuqdur, biraz üşüdük, amma çalışdıq ki, bağda əsl bağ abu havasını yaradaq. Bəli. Sağ olun, növbəti bağ havasında görüşə dədək. Sağ olun, salamat qalın.